de qeyd etmək istəyirəm ki, əgər gimnazonda aləti itirirsəm, bu zaman məsafədən asılı olmayaraq bir balla cərimə olunur gimnazist. Fərq etməz bu yanında itirib. Yəni bir qədər dünənki gündə danışmışdım aləti itirən zaman olan cərimə xallarından. Əgər gimnazist yanında itirirsə aləti 0,5 xalla, 2 addım atdıqdan sonra geri qaytarırsa 0,7, 2 və daha artıq addım atarsa 1 balla cərimələnir. Bəli, məsafə nə qədər çox alınsa, bəli. Lakin bu hal sonda itirdikdə dəyişir. Sonda əgər gimnazist aləti itirirsə, məsafədən asılı olmayaraq 1 balla cərimələnir. İndi isə növbəti Özbekistan gimnastıdır. Taşkinbayeva Sabina. Gəlin izləyək onu gözlərlə. Özbekistanlı Sabina Taşkenbayevanın çıxışı düz bir dəqiqə